Göyçay rayonunda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Qalan News xəbər verir ki, hadisə ötən gecə rayonun Qarabaqqal kəndində qeydə alınıb. Kənd sakini 1984-cü il təvəllüdlü Xəlilov Anar Muxtaroğlu idarə etdiyi VAZ-2107 markalı mini avtomobili ilə hərəkətdə olarkən idarəetməni itirib, nəticədə avtomobil yoldan çıxaraq elektrik dirəyinə çırpılıb. Hadisə zamanı ağır bədən xəsarətləri alan Xəlilov dünyasını dəyişib. Avtomobilin çırpıldığı elektrik dirəyi aşıb. Naqillər qırıldığı üçün iki kənddə elektrik verilişi dayanıb. Faktla bağlı araşdırma aparılır.